Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dünya Çempionatının seçmə mərhələsi çərçivəsində oktyabrın 12-sində Belqrad şəhərində Serbiya millisi ilə qarşılaşacaq Azərbaycan milli komandasının üzvü Mahir Emrelinin oyun öncəsi COVID-19 testi pozitiv nəticələnib. Bir az AFA'ya istinadən xəbər verir ki, UEFA'nın tətbiq etdiyi tibbi protokolu uyğun olaraq Mahir Emreli Serbiya-Azərbaycan oyununda iştirak edə bilməyəcək.